بسم الله الرحمن الرحيم. Günləri Ramazan ayının 16-cı günü. Allah inşallah bütün əziz mümin qardaş bacılardan oruçları, namazların qəbul eləsin. Gələn günlərdə də tövfiq ibadət və oruç tutmaq, namaz qılmaq inşallah inayət eləsin. Bu günləri bücür Allahla danışıyıq və Allahdan qısa şəkildə bücür istəyirik. Allahumma vəffiqni fihi ləmuvafəqətil əbrar. Ey mənim pərvərdigarım, məni bu gündə müvəffəq elə, yaxçı insanlarla həmrah olum. Və cənnibni fihi murafəqətəl əşrar. Məni uzaq elə ki, şər insanlarla, pis insanlarla rəfaqət eləyim, yoldaşlıq eləməkdən məni uzaq elə. Və avini fihi bir rəhmətikə. Və məni bu gündə öz rəhmətünlə yetir ilə daril qərar. Qərar evinə deniyor da ki, sənin rəhmətün, lütfün bais olar insan orada aramış tapsın, rahatçılıq tapsın. Ki mənzur təbiyyətən beheşt və cənnətdir. Və avini fihə bir rəhmətikə ilə daril qərar. Bə ilahiyyətikə ya iləhəl aləmin. And veriyəm səni öz ilahiyyət və öz məbud olmağa, pərvərdicar olmağa and içəyəm. Ya iləhəl aləmin, ey bütün aləmin ilahi məbudu sənsən. Bəs bu gündə Allahdan üç şey istədik. Biri budur ki, yaxçı insanlarla bizi həmrah eləsin. İkincisi budur ki, pis insanlarla, şər insanlarla yoldaşlıqdan bizi uzaq eləsin. Və üçüncü, bizi dar-ı qərar, cənnətə, behiştə özü yol versin, orada bizə ev versin və məskən versin bizə. Bir rəhmətikə ya, rəhəmər rəhəmin.